Avtoqəzada bir kənddən həyatını itirən 5 cavanın, dostun əziz xatirəsinə yazdım bu şeiri. Müəllif şair İxtiyar Dönməz. Birlikdə həyata vida etdilər. Sənan, Elbəy, Azər, Vüsal, Asiman. Hər yana saldılar, səda getdilər. Sənan, Elbəy, Azər, Vüsal, Asiman. İlahi, nə ağır bir qəza oldu. Hamının gözləri qəm yaşla doldu. 5 cavan həyatı çox vaxtsız soldu. Sənan, Elbəy, Azər, Vüsal, Asiman. Həm yoldaş, həm qardaş itirən bacı, ömrünə yazıldı qəm, kədər, acı. 5 evin, 5 nəslin başının tacı, Sənan, Elbəy, Azər, Vüsal, Asiman. Sözün bitdiyi yer gəlib çatıbdı. Cavan, qoca, hamıya sabatıbdı. 5 cavan məzarda səssiz yatıbdı. Sənan, Elbəy, Azər, Vüsal, Asiman. Doğmalar bu dərdə necə dözərlər? Dostlar 5 məzarı güllə bəzərlər. Dastana çevrilib dildə gəzərlər. Sənan, Elbəy, Azər, Vüsal, Asiman. Dönməzin yazmaqla qurtarmır sözü. Hər misra yazanda ağlayır gözü. Həsrətiniz dəhşət, ağrıdır bizi. Sənan, Elbəy, Azər, Vüsal, Asiman.